Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Artıq 2013-cü il geridə qalıb, 2014-cü ildə Sosial Həyat Verilişinin ilk nömrəsini sizə təqdim edirik. Verilişin aparıcısı Rəhman Həkimzadə. Bilirsiniz, il dəyişdikdə yalnız kiçik uşaqlar atlanır, gülürlər, baxqarla oynayır. Hansı ilin necə getməsindən və hansı ilin necə gəlməsi sanki onların fərqinə deyil. Onlar fərqinə varmırlar ki, keçən il necə getdi, bu il isə necə ki daxil olacaq. Bəzi insanlarsa, ahıl insanlar, yəni öz-özünə hesabat verən insanlarsa, bax gördüyünüz belə bir sakit mənzərəli yerlərdən birini seçir və öz-özünə hesabat verirlər. Görəsən, mən keçən il nə etdim və qarşıda məni nə gözləyir? İlk əvvəl Sosial Həyat Verilişinin ümumiyyətlə olduğu dəyişkənlikləri, yəni Sosial Həyat Verilişi hansı dəyişkənliklərə məruz qaldı, bax, bu barədə məlumat vermək istəyirəm. Bilirsiniz, auditoriyasında çox insanlar olan və hər hansı bir müzakirə olunan verilişdə görürsən ki, dəvət etdiyi mütəxəssisdən başqa auditoriyadan elə bir insan olur ki, elə bir cümlə işlədir ki, sanki bayaqdan bizim elədiyimiz müzakirələrə bir nöqtə qoyur. Bax, həmin nöqtə müzakirənin əsas şairlər demişdən şah beytinə çevrilir. Ona görə də biz Sosial Həyat Verilişində bir dəyişkənlik etməyə qərara gəldik. Daha geniş müzakirə obyekti, daha geniş müzakirə yer açmaq üçün Talk show xarakterli Sosial Həyat Verilişinin yaradılmasını istədik və günbəgün düşünürəm ki, buna nail olduq. Verilişin prodüseri Sərraf Əfəndiyevlə biz çox fikirləşdik. Sosial Həyat Verilişində nələri dəyişkənlik edək? İlk olaraq bizim dəyişkənlik edəcəyimiz auditoriyanın daha çox aktivləşdirilməsi idi və auditoriyanın bilavasitə digər səriştəsiz insanlardan deyil, səriştəli insanlardan yığılmasını biz düşündük və çalışdıq ki, verilişlərimizin əksəriyyətində bu məqamlara fikir verək. Bununla yanaşı, sosial həyat dedikdə biz şərti olaraq həmin verilişləri bir neçə qruplara bölməyə çalışdıq. Məsələn, sosial həyatın siyasi baxımdan, yəni insanların siyasi, sosial baxımını xarakterizə edən verilişlər, insanların iqtisadi, sosial baxımını xarakterizə edən verilişlər, insanların deyək ki, mənəvi dünyasını və geniş şəkildə insanlar arasında yayılmış, sosial bir problemə çevrilmiş hər hansı bir məsələlərin ortaya çəkilməsi və onun işıqlandırılması. Bax, elə bu sahədə də, biz bu istiqamətlərdə də işimizə başladıq. Bundan başqa, Sosial Həyat Verilişində bəzən xarakterinə görə elə verilişlər ortaya çəkilməli idi ki, onlar təqvim günü ilə üst-üstə düşsün, təbliğat və təşviqat xarakteri daşıyan hər hansı bir proses bəzən görürsən ki, belə təqvim günlərinə düşdükdə daha əlamətlər olur, daha insanlara yaxın çatan və bu daha təmtaraqlı olur. Ona görə də biz təqvim günlərində nəzərə almalı, sözün əsl mənasında geniş miqyaslı, hər tərəfli düşünülmüş mövzular müzakirə etməliyik. Birinci olaraq biz təhsillə bağlı bir mövzu seçmək istədik və odur ki, biz təhsil, yəni təhsildə olan yeniliklərə aid mövzu daxil etdik. Təsirə həsr etdiyimiz mövzuda biz nələri işıqlandırmalıydık? İlk olaraq təhsil haqqında olan qanunlarda olan dəyişkənliklər tamaşaçıların nəzərinə çatdırılmalı idi. Bu zaman əsas qarşıya çəkilə biləcək amillər insanların, müəllimlərin işə qəbul olunması, birinci sinifə qəbul olunması, məktəbdə olan təmir işləri və s. problemləri biz geniş şəkildə verilişimizdə müzakirə etməliydik. Buna görə də biz ayrı-ayrı kateqoriyalardan olan insanları dəvət etməklə yanaşı, əsasən zalımızda Şəki, yəni auditoriyamızda Şəki və Oğuz rayonunda olan insanları dəvət etdik. Daha doğrusu desək, bütün məktəb direktorlarını bu verilişə dəvət etmişdik. Biz yeni qəbul olunmuş bir müəllimi
mikrofon arxasına dəvət edərək, onun işə qəbul olunmasını nümunə kimi insanlara göstərdik və o keçdiyi bütün yollardan danışdı. Birinci siniflərin birinci sinifə qəbul olunması, kurikulum sistemləri, məktəbdə təhsildə olan ümumiyyətlə yeniliklər və məktəb binalarının təmiri, digər məsələlər çox gözəl şəkildə öz müzakirəsini tapdı və bizi maraqlandıran mövzulardan birisi isə uşaqların dərs vəsaitləri və onların çəkisinin ağır olması idi. Verilişin sonunda gözəl bir şagirdin şeiri ilə bütün təhsil işçilərini biz təbrik edərək verilişi sona çatdırdı. Bəs bu verilişin nəticəsi nə oldu? Veriliş bundan sonra nə əks-səda doğurdu? Ümumiyyətlə, sosial həyat verilişini, həyatın reallıqlarını əks etdirən bir veriliş kimi qiymətləndirən Südabə xanım sözünə belə başladı və söylədi ki, bu veriliş Respublikada böyük əks-səda doğurdu, böyük rezonansa səbəb oldu. Mənə çoxlu miqdarda zəng olunurdu və verilişin iştirakçılarını təbrik etmək ondan xahiş olunurdu. Bax, Südabə xanım dedi ki, bundan sonra xüsusi ilə müəllimlərin işə qəbul olunması məsələsi çox böyük əksini tapdı. Artıq real olaraq hər bir insan başa düşürdü ki, müəllim işə necə qəbul olmalıdır. Beləliklə, biz Südabə xanımın təəssüratlarını dinləyəcək və bizə necə təşəkkürlərini çatdırmaq istəyəcək. İndi isə gəlin ona baxaq. Sosial həyat, real həyatı əks etdirən bir veriliş kimi regionda tanınır. Bu verilişin gündəlik proqramına nəzər saldıqda biz bu motivi tamamilə aydın görürük. Bütün verilişlərdə bu veriliş geniş təbəqə tamaşaçı kütləsinin mən deyərdim ki, maraqlarını əks etdirməklə onların qayğısının həllinə yönəlmiş bir verilişdir. Bu verilişdə insanlar özlərini maraqlandıran tərzdə nədən istifadə etmək lazım olduğunu, nə cür istifadə etmək lazım olduğunu və problemlərin həlli istiqamətdə hansı işlərin görülməsi olduğunu demək olar ki, müzakirələrdə tapırlar və təkcə bununla sosial həyat verilişi kifayətlənmir, həm də marifləndirici bir veriliş kimi mən bunu qeyd etmək istərdim. Yəni, özümüzün iş prinsipində də mən bunu görmüşəm. Bu il oktyabr ayında biz müəllim günü ərəfəsində təkcə Şəki təhsil yox, eləcə də region təhsilinin işçiləri bir araya toplaşdı Kanal S-in studiyasında və burada sosial həyat verilişində təhsilin qarşısında duran əsas vəzifələr və problemlər geniş müzakirə olundu. Bu müzakirə zamanı mən deyərdim ki, pedaqoji ictimaiyyəti düşündürən, geniş tamaşaçı kütləsini düşündürən bəzi məsələlərə tamamilə aydınlıq gətirildi. Burada xüsusilə təhsilin qarşısında duran problemlər, ibtidai təhsilin uşaqlara verdiyi bugün ibtidai təhsilin qarşısında duran məsələlər, eləcə də müəllimlərin işə qəbulu, regionda təhsilin vəziyyəti, problemlərin aradan qaldırılması yolları və bu yollarda qarşıda duran əsas çətinliklər, bu çətinliklərin aradan qaldırılması üçün görüləcək tədbirlər burada valideynlərin, müəllimlərin, rəhbər pedaqoji işçilərinin iştirakı ilə müzakirə olundu. Və mən deyərdim ki, bu tamamilə regionda, hətta respublikada bir rezonans doğurdu və bundan sonra biz dəfələrlə telefon zənglərinə cavab verdik və bu verilişi təşkil edənlərə, eləcə bu verilişin aparıcılarına, Kanal S studiyasına onlar öz adlarından təşəkkür eləməyi bizdən xahiş elədilər və biz bu təşəkkürü bugün eləyirik Kanal S-in bütün kollektivinə, onun rəhbərliyinə, yaradıcı heyətə, eləcə də sosial həyat verilişinə uğurlar arzulayırıq, efir uğurlar arzulayırıq və bütün kollektivə can sağlığı, xoşbəxtlik arzulayırıq. Bax, onun çıxışından da sizə aydın oldu ki, bir daha qeyd edirəm ki, əziz tamaşaçılar, bizim sosial həyat verilişində qoyduğumuz məsələ qismən öz həllini tapdı və qismən biz istədiyimizə nail olduq. Bilirsiniz, sosial həyat verilişi elə bir verilişdir ki, burada qoyulan mövzular bəzən qismən öz həllini tapar, bəzən tamamilə həllini tapa bilər, bəzən isə biz təbliğat xarakterli biz veriliş apara bilirik. Yəni, verilişin mahiyyəti təbliğat xarakterli olur. Beləliklə, biz düşündük ki, bizə
lazım olan missiyanı bu verilişimizdə yerinə yetirə bildik. Bundan sonra kalendar gününə, yəni təqvim gününə həsr olunan verilişlərimizdən bir neçəsini mən sizə demək istəyirəm ki, ilin, yəni 2013-cü ilin ən əsas mövzularından, sosial mövzularından biri olan prezident seçkiləri yaxınlaşırdı və biz bu mövzunu da işıqlandırmalı idik. Biz prezident seçkilərini real şəraitdə, yəni seçki dairələrində, seçki məntəqələrində və bütövlükdə bölgənin hər bir yerində işıqlandırmalı idik. Ona görə də biz bölgənin bir sıra rayonlarına yollandıq, bir sıra şəhərlərdə olduq, bir sıra yerlərdə olduq. Real olaraq seçkiyə necə hazırlaşmaq və seçki məntəqələrinin, seçki dairələrinin bir daha qeyd edirəm vəziyyətlərinin necə olduğunu biz göstərmək istədik. Bizim başlıca məqsədimiz nədən ibarət idi? Bizim başlıca məqsədimiz seçki məcəlləsində olan dəyişkənliklər və bu məcəllənin real olaraq yerlərdə necə tətbiq olunması prosesi idi. Düşünürəm ki, biz bu prosesi də normal şəkildə yerinə yetirdik və bu zaman bir təşəbbüs irəli sürdük. Hamını maraqlandıran düşünürəm ki, bu bir təşəbbüsdür. Görəsən, bölgənin ən yaşlı seçicisi kimdir? Biz bir həftəyə yaxın vaxt sərf etdik və sonda yaxşı nəticə ilə nəticələndi ki, 113 yaşlı, yəni bölgənin ən yaşlı seçicisini tapdıq. Bu 113 yaşlı Daşüz sakini Nazilə Babayeva idi. Nazilə Babayeva bizi necə qarşıladı? Adım Nazilə yenə. Nazilə xanım, siz bizim ən yaşlı seçicimizsiniz demək olar ki. Bu dünyanın hər üzünə bələdsiniz. Hansı seçkilərdə iştirak eləmişsiniz? Bax, Sovet dövründə. Hamısından illə gəlmişsiniz, nə seçki varsa. Nə, Sovet dövründə, hamısından seçkilərdir. İlə gəlmişik. Bundan sonra biz Nazilə Babayevanın bilavasitə seçkidə iştirak etmə prosesini də çəkmək qərarına gəldik. Doğrudur, bir sıra kanallar bizim bu təşəbbüsümüzü, hətta təşəbbüsümüzü əlimizdən almaq fikrinə də belə düşdülər. Lakin reallıqda biz Nazilə Babayev ilə görüşdük. Xəbərdar proqramında onun necə seçkidə iştirak etməsini bax belə işıqlandırdıq. Təbii ki, sosial həyat verilişində olan bu kateqoriyalı mövzularda əsasən məqsədimiz reallıqları, yəni real gerçəklikləri əks etdirmək idi ki, biz düşünürəm ki, buna da lazımi şəkildə nail ola bildik. Qışın gəlməsi ilə əlaqədar aktual mövzulardan birisi də qışa hazırlıq və insanların yanğından mühafizəsini mövzusu idi ki, bax bu mövzunu biz istədik ki, müzakirə obyektinə çevirək, yəni müzakirəyə gətirək. Bu zaman biz bir sıra müəssisələri dəvət etdik. Yəni, yanğın baş verdikdən sonra yanğınla mübarizə idarəsi, yanğına qarşı profilaktika idarəsi və insanların daha çox etioloji faktor kimi yanğına səbəb olduğunu göstərdiyi elektrik və qaz idarəsinin nümayəndələrini dəvət etdik ki, bəs bu zaman biz verilişimizi geniş şəkildə müzakirə edə bilək. Bundan başqa auditoriyanın gündəlik yanğınla döyüşən insanlardan ibarət seçilməsi məqsədə müvafiq idi. Biz elə bu şəkildə də etdik ki, auditoriyanı həmin insanlardan seçdik və həmin insanlar reallıqda yanğından mühafizə qaydalarını və qarşılarına çıxan çətinlikləri insanlara çatdıra bilsinlər. Bütün müəssisələrin rəhbərlikləri, nümayəndəlikləri qeyd olunduğu kimi öz məsələlərini, öz çətinliklərini dedilər və biz müzakirə etdik. Burada qarşıya çıxarılan əsas məsələlərdən birisi bir sıra avtomaşınlara, hərəkət üstünlüyünə malik olan avtomaşınlara maşınların hərəkət üstünlüyü verməməsi oldu. Bax, bundan şikayət olundu və biz bu şikayəti verilişin əsas mövzusu kimi ön plana çəkdik. Biz bundan sonra xüsusilə yanğın avtomaşınlarına mani olan yerləri, yəni tıxac yerlərini axtardıq və bunu çəkməyə çalışdıq. Verilişimizdən sonra bəs bu məsələ öz həllini tapdı mı?
Ona görə də biz mütəxəssisə Zahir müəllimə müraciət etdik görək, bizim verilişimizdən sonra bu məsələ öz həllini necə tapdı? Kanal S sosial həyat verilişi efirə çıxandan sonra apardıqları verilişdən asılı olmayaraq cəmaatın, xalqın nüfuzunu qazanan verilişlərdən biri olmuşdur. Son vaxtlar Şəki S kanalında sosial həyat verilişində bizim xidmətində, yəni Şəki Dövlət Yanğına Mühafizə hissəsinin fəaliyyəti barədə veriliş getmişdir. Orada əsas mövzulardan biri yanğın avtomobilinə hadisə yerinə gedən zaman maşınların yol verməməsi ilə bağlı idi. Sizin veriliş efirə gedəndən sonra şükür ki, bu 50% olsa öz əksini tapdı. Güman edirəm ki, gələcəkdə də bu verilişlər təkrar olunarsa, belə halların qarşısı tez bir zamanda alına bilər. Efir vasitəsilə bütün hörmətli sürücülərimizdən xahiş edirəm. Həyəcan siqnalı eşidən vaxt fərqi olma, istəyir təcil yardım olsun, istəyir polis avtomobili olsun, istəyir yanğın avtomobili olsun. Həyəcan siqnalı eşidən zaman onlara yol versinlər. Çünki onların hər biri öz xidməti üçün gedir. Biri kimsə xilas eləməyə, biri kimsə canidən qurtarmağa, digəri isə dövlət əmlakını, yaşayış evlərinin yanından xilas etməyə gedirlər. Xahiş edirik, hər dəqiqənin, hər sənin öz hökmü var. Bizə bu barədə kömək edəsin. Beləliklə, istər Kanal S haqqında, istərsə də sosial həyat verilişi haqqında deyilən xoş sözlər üçün biz Zahir müəllimə bir daha təşəkkür edir və onun dediyi məsələni bir daha qabartmaq, yəni irəliyə çəkmək istəyirik. Zahir müəllim qeyd edir ki, bax bu məsələ 50%-ə qədər öz həllini tapdı. Bəli, belə də olur. Sosial həyat verilişində elə məsələlər var, bütövlükdə həllini tapır. Digər məsələlər var ki, onlar müəyyən qədər qismən həllini tapır. Və Zahir müəllim çox doğru söylədi ki, belə məsələləri, yəni yanğınla mühafizə və s. buna oxşar məsələləri tez-tez təbliğat etmək lazımdır, tez-tez təşviqat işləri aparmaq lazımdır. Xüsusilə insanların televiziya vasitəsilə belə mövzuların, belə mövzularda maarifləndirilməsi düşünürəm ki, günün tələbləri səviyyəsində olmalıdır və çalışırıq ki, biz bu mövzulara tez-tez qayıdaq. Göründüyü kimi, bu mövzuda öz həllini 50%-ə qədər tapdı. Lakin sosial həyat verilişində elə mövzular var ki, bunlar bütövlükdə öz həllini tapırlar. Belə mövzulardan birisi, yəni 100% həllini tapan mövzulardan birisi, bir məktubun izi ilə dediyimiz mövzudur. Gülzadə Əhməd adlı bir insan bizə müraciət edib. Əvvəlcə o, deməli, bir sıra şəhər təşkilatlarına müraciət edib, bundan sonra isə Kanal S-ə müraciət edib. Hadisə nədən ibarətdir? Deməli, onun uzun müddət yaşadığı həyat yoldaşı rəhmətə gedib, onlar həmin həyat yoldaşını dəfn ediblər. Bir neçə müddət qəbri ziyarət etdikdən sonra bir gün gəldikdə qəbrin dağıldığını görüblər. Əhməd müəllim bir sıra orqanlara, deyək ki, Şəki rayon polis şöbəsinə, Şəki rayon prokurorluğuna müraciət edib, lakin qənaətbəxş nəticəyə gəlməyib. Yəni, onun nəticəsi qənaətbəxş olmayıb. Bundan sonra o Kanal S-ə müraciət edib və bu şəkildə məktubda yazıb ki, mənim həyat yoldaşımın qəbri dağılıb, mən istərdim ki, bunun Kanal S-in sosial həyat verilişi araşdırsın. Bilirsiniz, bu mövzu çox incə bir mövzu idi. Biz ona görə də Sərraf müəllimlə oturduq, düşündük. İlk öncə həmin məktubun ünvanına getməzdən qabaq istədik ki, bir suala cavab tapaq. Yəni, Şəki rayonunda olan qəbristanlıqların sahibləri kimdir? Yəni, deyək ki, onlar hansı quruma, hansı idarəyə məxsusdurlar? Biz bu suala cavab tapmaq istədik. Beləliklə, biz ilk olaraq din xadiminin, yəni bölgə qazisi Səlim Əfəndinin yanına yollandıq və ona belə bir sualla müraciət etdik ki, ümumiyyətlə, qəbristanlıqlara kim rəhbərlik edir, qəbristanlıq hansı müəssisəyə və ya təşkilata aiddir? Səlim Əfəndi bir mənalı olaraq bildirdi ki, bir sıra məscidlər bələdiyyənin nəzdindən ayrılaraq, yəni təmənnasız olaraq dini idarələrə verilib,
Lakin qəbristanlıqlara onların heç bir aidiyyəti yoxdur. Yəni, bugün qəbristanlığa hər hansı bir insanın qoyulması və ya onun nəzarətə alınması din xadiminin, yəni qazinin səlahiyyəti daxilində deyil. Qazi danışığında belə bir cümlə də işlətdi ki, yəqin ki, mahiyyət etibarilə, yəni torpaq mahiyyəti etibarilə, yəqin ki, qəbristanlıqlarımız bələdiyyə idarəsinin nəzdindədir. Beləliklə, biz bələdiyyə idarəsinə yollandıq, lakin burada da sualımıza müsbət cavab ala bilmədik. Yəni, bir sıra qəbristanlıqların bələdiyyə torpaqlarının nəzdində olmadıqları göstərildi və onların əsasən meşə və dövlət torpaqları olduqları bizə xəritələrlə göstərildi. Biz meşə idarəsinin rəhbərliyi ilə görüşdük. O da bir mənalı şəkildə bildirdi ki, doğrudur, bəzi qəbristanlıqlar meşə idarəsinin tərkibinə daxil olsa da, lakin meşə idarəsi heç də qəbristanlıqları mühafizə edə bilməz. Yalnız bir torpaq sahəsi kimi həmin qəbristanlıqlar meşə idarəsinin nəzdindədir. Onların qorunması və bugün onları mühafizə edilməsi heç də onların funksiyaları səlahiyyətində deyil. Beləliklə, biz demək olar ki, sualımızın cavabını tapa bilmədik və qeyd etdiyim kimi həmin ünvana yollandıq. Ünvanda Əhməd müəllimin evinə gəldikdə biz gördük ki, hadisə həqiqətən də ciddidir və biz hadisəni çəkmək qərarına gəldik. Hadisəni olduğu şəkildə çəkdik, demək doğrudan da qəbir daşı, yəni qəbrin baş daşı dağılmışdı və mütləq onun lazımı şəkildə bərpa olunmasına ehtiyac vardı. Bu və ya başqa şəkildə qəbir daşı bərpa olunmalı idi və sosial həyat verilişi burada öz sözünü deməli idi. Biz Şəki rayon icra hakimiyyətinə yollandıq. Həmişə olduğu kimi məsələnin həllini elə orada tapmaq istədik. Orada biz gördük ki, dini qurumlarla iş üzrə bir şöbə var. Yəni, dini qurumlarla iş üzrə Şimal-Qərb şöbəsinin Şəki nümayəndəliyinin rəhbəri biz Gündüz Paşayevlə görüşdük. O elə ilk baxışdan da, yaxşı deyirlər ki, ot kökü üstündə bitər, elə ilk baxışdan da bizə müsbət cavab verdi və bu şəkildə qeyd etdi ki, doğrudan da bu məsələ mütləq həllini tapmalıdır. Beləliklə, Gündüz müəllim və Həsən müəllim müzakirə edərək bu məsələnin həllinə nail oldular. Mən həmin ailənin təşəkkürlərinə qoşularaq hər ikisinə, yəni Həsən müəllimə də, Gündüz müəllimə də təşəkkür edirəm ki, bax, sosial həyat verilişində bu məsələ 100% öz həllini tapdı. Biz bir neçə gündən sonra artıq bərpa olunmuş qəbri çəkdik. Orada həmin insanların təəssüratı necə oldu? Gəlin onunla tanış olaq ilkin olaraq. Bu qəbir mənim həyat yoldaşımın qəbiridir. 2013-cü ildə 85 yaşında vəfat eləyibdi. 2013-cü ildə biz Bastayanlı gəlmişik bura, qəbir üstünə ziyarət eləmişik. 2013-cü ilin iyun ayının 6-sında gəldik bura. Burada gördük ki, qəbirin baş daşı dağılıbdır. Rayonun aidiyyəti təşkilatlarına, güc təşkilatlarına ərizə ilə müraciət etdik. Şəki şəhər prokurorluğuna, polis şöbəsinə müraciət etdik və eyni zamanda həmin müddətdə yazılı müraciət etdik. Birazdan bir neçə müddətdən sonra biz məcbur olduq Şəki Kanal S-ə müraciət etdik. Orada rəsmi surətdə müraciət etdik və indi mən bilirəm ki, ora müraciət etməyimizdə səhv etməmişik. Düz müraciət eləmişik və Kanal S-in sosial həyat verilişləri çox bunlar həmin məşğul oldular yaxından. Özlərinlə bir yerdə, bizlə bir yerdə gəldilər qəbirin, dağılmış qəbirə də baxdılar, şəkilini də çəkdilər. Sonra bundan sonra bunlar başladılar çox diqqətlə hər sahədə çox müəyyən işlər
tədbirlər gördülər. Lazımı təşkilatlara bir daha onlar da müraciət elədilər. Kanal S-dən Rəhman müəllim çox yaxın, çox bu işə çox can yandırdı və dedikcən hər bir sahədə bütün məlumatları toplayaraq ondan sonra şəhər icra hakimiyyətinə də onlara da müraciət edildi və onların bir yerdə və Rəhman müəllimin çox cəsarətlə bu məsələnin həll etməkdə maraqlı oldu və nəhayət bu qəbrin deməli qərarı alındı ki, qəbir düzəldilsin, başdaşı düzəldilsin. Qısa müddətdə bunun başdaşı düzəldildi. Burada şəhər icra hakimiyyətinin onların köməyi ilə Həsən müəllimin Paşayev gündüzün yaxından köməkliyi ilə bu məsələ həll olundu və başdaşı yenidən quraşdırıldı. Mən çox öz adımdan, ailəmiz adımdan, qovum qardaşlarımız adından təşəkkürümü bildirirəm. Həm Kanal S-in rəhbərliyinə, onun aparıcı mütəxəssisi Rəhman müəllimə, Həsən müəllimə və Gündüz Paşayev yoldaşa minnətdarlığımı bildirirəm və onlara təşəkkür edirəm. Çox sağ olsunlar və arzulayıram ki, bu qəbirsandıq belə başlı-başına buraxılmasın. Bunu nəzarətdə saxlanılsın. Çünki dörd bir qırağı açıqdır. Burada hər cür neqativ hallar ola bilər. Özü də əsasən burada, deməli, kənar rayonlardan, kənar respublikalardan da burada dəfni ola bilər. Müəyyən məqsəd üçün, bax, belə şeylərin qarşısı alınmalıdır. Rayonda bu sahəyə baxan təşkilatlar bu qəbirsandığın qaydaya salınması və hasarlanması və yaxud da ki, necə mühafizə olunması çox vacib şərtlərdən biridir. Çünki bu qəbirsandıq bütün millətlərə, o cümlədən bizim Azərbaycan millətini çox müqəddəs yer kimi biz ora baxırıq. Və bura malqara girməsi, başqa heyvanların daxil olması bu xoşa gəlməzdir. Və son nəticədə ki, gələcəkdə belə hadisələr baş verməsin, əgər mümkündürsə, bunun qəbirsandığın qaydaya salınmasına qərar versinlər. Qəbir belə vəziyyətdə bir neçə həftələr dururdu. Mən özümə yer tapa bilmirdim ki, bilmirik bu məsələ öz həllini tapasıdır mı, yoxsa yox. Hər kimdirsə, bu cinayətkardır mı bunu eləyən, uşaq dələduzluğundur mu, yoxsa nəsə, slucayna da birdən, qəfirdən olan bir şeydir. Ancaq belə baxmaq insanın da ürəyi ağrıyır. Hər biriniz o belə qəbrə baxanda məncə hər bir insanın ürəyi ağrıyar. Lap olsun onun yaxını olmasa da. Hamının ürəyinə toxunardı bu. Mən atamın dediklərini yenidən təkrarlamaq istəmirəm. Ancaq bütün aidiyyət qruplara, bütün o Kanal S-in işçilərinə bu sosial həyat aparıcı Rəhman müəllimə, Sərraf müəllimə çox böyük minnətdarlığımı bildirirəm. Çünki bunlar çox maraqlandırdılar. Bicanə qalmadılar. Nəsə belə, bilirsiniz, insan belə yanaşmalı deyil idi. Necə yanı belə ki, gedim, baxım, tapmadım, hə, bu seldə axdı mı, yoxsa necə oldu. Ancaq bunlar bütün ürəkliyinin, nəsə deyim, saf ürəklə, bütün varlığı ilə bu məsələyə yaxınlaşdırdılar. Şəxsən də minnətdarlığımı bildirmək istəyirdim Kanal S-in rəhbərinə, Rəşad müəllimə. Çox sağ olun. Çox sağ olsun Gündüz müəllim, çox sağ olsun Həsən müəllim. Şəxsən minnətdarlığımı bildirmək istəyərdim. Bundan sonra isə mən öz həmkarım Sərraf Əfəndiyev ilə bərabər qəbrin üzərinə çiçəklər qoyaraq ürəyimizdə çox böyük sevinclə həmin məkandan aralandıq. Artıq dediyim kimi sosial həyat verilişində bax bu məsələ 100%
öz həllini tapmışdı. Biz bir ailəni sevindirmişdik. Bəli, sosial həyat verilişində bir sıra təqvim günlərində də əlamətdar günlər olur ki, həmin günlərin də işıqlandırılması lazım gəlir. Məsələn, noyabr ayında 9-u və 12-si hər kəsin bildiyi kimi bu onlar əlamətdar günlərdir. Yəni, konstitusiya günləri və bayraq günləridir ki, bax, həmin günlərdə də biz istədik ki, bir sıra aksiyalar keçirək. Məsələn, Azərbaycanın bir sıra rayonlarında biz olduq. Əsasən, deyək ki, Ağdam, Bərdə, Tərtər, Qax rayonu, Şəki rayonu və s. rayonlarında olduq və əksas məqsədlərimizdən birisi ondan ibarət idi ki, Azərbaycan bayrağını biz tərənnüm edək, insanlara Azərbaycan bayrağını göstərək, bax, bayrağımızın ucalığını, böyüklüyünü, yenilməzliyini insanlara bir daha bildirək və bununla yanaşı konstitusiyamızdan bəhs edək. Hazır ki, konstitusiyamız niyə görə önəmlidir və konstitusiyamızın digər konstitusiyalardan fərqi nədən ibarətdir? Bax, bütün bunları biz izah etmək istəyirik. Biz istər parklarda, yəni insanların toplaşdığı cəmiyyətlərdə, istərsə də digər yerlərdə, məsələn, bir sıra orta məktəblərdə, kolleclərdə olduq və insanlarla bayraqlarımız və konstitusiyamız haqqında söhbətlər etdik. Xüsusilə biz Ağdam rayonunda olduqda biz ön plana çəkmək istədik ki, bax, bizim hansı hüquqlarımız, yəni konstitusiya hüququmuz necə pozulub? Konstitusiyamıza əsasən bizim haqqımız var ki, öz torpağımızda yaşaya. Lakin bədnam qonşularımız bizim torpaqlarımızı işğal edib və biz öz torpaqlarımızda rahat şəkildə yaşaya bilmirik. Ümumiyyətlə, biz bu mövzuda, bu verilişimizdə bayraqların necə yaranması, dünyada bayraqların yaranması haqqında olan bir sıra nəzəriyyələrə aydınlıq gətirdik. Azərbaycan Respublikasının dövlətimizin bayrağı keçmişdə necə olub? Hansı dəyişikliklərə məruz qalıb, sovetlər dönəmində necə olub və hal-hazırda necədir? Hətta xanlıqlar dövründən tutmuş hal-hazıra qədər biz bayrağımızda olan bir sıra dəyişənlikləri vermək istədik ki, bax, istər bayrağımız haqqında, istər konstitusiyamız haqqında, ümumiyyətlə bu tipli verilişlər insanlarda hansı əks-səda doğurur və xüsusilə hüquq insanları, hüquqla məşğul olan insanlar, mütəxəssislər bu verilişi necə qiymətləndirdilər? Şəki rayonunda fəaliyyət göstərən kanal Azərbaycan xalqının həyatında mühüm rol oynayan kanallardan biridir. Baxmayaraq ki, bu kanal Azərbaycanın şimal-qərb bölgəsində, əsasən bu 11 rayonda yayımlanır. Buna baxmayaraq, həmin kanal öz verilişlərinin məzmunu ilə, dolğunluğu ilə fərqlənən kanallardan biridir. Kanal eski tərkibində fəaliyyət göstərən sosial həyat proqramı xüsusilə əhəmiyyət kəsb edən proqramlardan biridir. Ona görə ki, bu verilişdə hüquq sahəsində olan məsələlər, hüquqi maarifləndirmə, hüquqin təbliği sahələrinə daha çox yer verilir. Sosial həyat proqramı əlaqədar yaxın vaxtlarda, demək 12 noyabrda səfərləmirəmsə, həmin kanal, o mənim verilişlər həyata keçirdi. Onun yaradıcılarının biri və rəhbəri Rəhman müəllimin bu bölgənin ayrı-ayrı rayonlarının səfəri, həmin səfər zamanı bizim dövlət bayrağımız haqqında, konstitusiyamız haqqında olan o maarifləndirmə səfəri mənim xüsusilə xoşuma gəldi. Bayraq haqqında insanları təbliğat aparmaq, bayraq haqqında insanlara məlumat vermək, niyə görə bizim bu bayrağımız əvvəlki bayraqlardan daha çox zənginliyi ilə, ondan sonra hörməti ilə fərqlənir. Bu barədə insanlarda mənim bir intervyular götürdü, müsabiqələr götürdü və başa düşməli insanları da mən bu məsələ yönədib onları maarifləndirdi. Azərbaycan Respublikası SSR-in tərkibində olanda bizim bayrağımız olub, bizim konstitusiyamız olub. Lakin bizim bayrağımız və konstitusiyamız həmin dövrlərdəki qədər sevilməyib. İndi bizim bayrağımızın niyə görə bu qədər hörmət, məhəbbət vardır? Ona görə ki, biz müstəqil dövlətin bir bayrağını daşıyırıq. Müstəqil dövlətin tərkibindədir həm bayraq. Həmin bayrağımız bizim üçün daha çox əzizdir, doğmadır. Eyni zamanda konstitusiyamız digər konstitusiyalardan fərqlənir ona görə ki, bu konstitusiyamızda biz əvvəlki konstitusiyalardan fərqli olaraq insan hüquq və azadlıqların təbliğinə,
insan və hüquq və azadlıqların qorunmasına daha çox yer veririk. Bu cəhətdən bizim konstitusiyamız digər konstitusiyalardan fərqlənir və bizim üçün bu qədər əzizdir. Konstitusiyamızda hakimiyyətlərin bölgüsü məsələləri qoyulub. Konstitusiyamız bizim respublikamızı təbliğ edir və ona görə də bu konstitusiyamız milli konstitusiya adlanır və ulu öndərimizdən bizə miras qalmış bir konstitusiyadır. Şəkidə fəaliyyət göstərən bu kanal 5 ildir səhv edəmirəmsə fəaliyyət göstərir. Həmin kanalda fəaliyyət göstərən sosial həyat proqramında mən istərdim ki, hüququn digər sahələrinə daha çox geniş yer verilsin. Bu bölgədə şəxsən şimal-qərb bölgəsində fəaliyyət göstərən daha çox aktual olan miras məsələləri, ailə məsələləri, insanlar arasında olan digər problemlərlə bağlı proqramda daha çox yer verilsin və bu sahəyə sub-diqqət artırılsın. 29 dekabrda kanalın 5 illik fəaliyyəti tamam olur. Mən kanalın bütün rəhbərliyinə, onun yaradıcı heyətinə, bütün əməkdaşlarına uzun ömür, can sağlığı arzulayıram. Onların hər birini təbrik edirəm. Bu şərəfli işlərində onlara fəaliyyətlərlə də müvəffəqiyyətlər arzulayıram. Bax, süjetdən də göründüyü kimi bizim xüsusilə hər kəsə bir bayraq aksiyasını keçirməyimiz və belə aksiyanı bir sıra ictimai yerlərdə və bir sıra kollecilərdə keçirməyimiz mütəxəssislərimizin, xüsusilə hüquqşünaslarımızın daha çox xoşuna gəlmişdir. Qax rayon məhkəməsinin sədri Atabəy müəllimin istər kanalist barəsində, istərsə də sosial həyat verilişi barəsində dedikləri xoş sözlərə görə biz təşəkkür edirik və buradan da bir şey qazandıq ki, sosial həyat verilişinin, bax, bayaq mən dediyim kimi, hər hansı kamil insanlar özü-özü ilə hesabat verdikdə, gələcəkdə mən nələri edəcəm kəlmələrindən birini, bax, biz burada udduq. Atabəy müəllimin dediyi kimi, o bir sıra məsələlərə toxundu. Ailə və miras məsələlərinin müzakirə olunması sosial həyatda yerinə düşərdi. Bəli, gələcəkdə yəqin ki, biz bu mövzulara da geniş yer ayıracağıq və verilişimizdə yəqin ki, bunlar haqqında da danışacağıq. Bununla bərabər, bilirsiniz, elə mövzular var ki, elm və texnika inkişaf etdikcə, bəzən bu insana müsbət hər hansı bir, necə deyim, nəticə gətirir. Bəzənsə isə bu mənfi nəticə ilə nəticələnir. Bax, demoqrafik balansın pozulması adında bir mövzu ilə biz sosial həyat verilişində müzakirə apardıq ki, bax, bu da belə mövzulardan birisidir. Cəmiyyət inkişaf etdikcə, yəni bir sıra avadanlıqlar kəşf olunduqca, insanların cinsin təyin olunmasını yollara asanlaşdıqca bir sıra demoqrafik pozunluqlara yol verirlər. Bəzən görürsən ki, bir oğlan uşağının istəyi ilə bir neçə qız uşağı tələf olur, bəzən də əksinə. Demoqrafik disbalans adlandırdığımız bu verilişdə biz bir sıra mütəxəssisləri dəvət etdik. Burada həm din xadimi vardı, həm həkimlər vardı, həm statistika idarəsinin nümayəndələri vardır. Ümumiyyətlə, neytral olan bir insanlar və onu da qeyd edim ki, bu verilişimizdə təkcə Şəki rayonu deyil, bütövlükdə biz bölgənin bütün mütəxəssislərini buraya yığmışdıq. Şəki rayonu, Zaqatala rayonu, Qax rayonundan, Balakən rayonundan və s. burada insanlar vardı. Məqsədimiz yeganə bir məqsəd idi. Bugün abort etmək, yəni hamiləliyin aradan qaldırılması nə zaman mümkündür? Nə vaxt qanun buna icazə verir? Nə vaxt dinimiz buna icazə verir? Nə vaxt həkimlər buna icazə verirlər? Bax, əslində biz bu məsələyə aydınlıq gətirdik və Ruziyə xanımın qeyd etdiyi kimi bu verilişdən sonra Azərbaycanda böyük əks-səda doğuran bir müzakirə olundu və Ruziyə xanım belə qeyd edir ki, İlkin olaraq sosial həyat verilişində müzakirə olunan bu mövzu digər kanallarda da müzakirə edildi. Bəs bu mövzu öz həllini tapdı mı? Gəlin Ruziyə xanımın müsahibəsinə baxaq. Mən düşünürəm ki, bütün verilişlər arasında ən reytingli verilişlərdən biri sosial həyat verilişidir. Və mən
bu verilişi hazırlayıb ərsəyə çatdıran hər kəsə, əmək olan hər kəsə dərin təşəkkürümü bildirirəm. Son dəfə bizim bu verilişdə bütün sahələrdə mütəxəssislər dəvət olunmuşdular. Həm din xadimləri, həm statistik, həm hüquqşünas, həm də həkimlər və hər kəs öz mövzusunda, öz biliyi səviyyəsində bu sosial həyat verilişində gedən demoqrafik mövzuda olan disbalansın pozulması haqqında geniş müzakirələr olundu. Həqiqətən də bu mübahisə deyil idi, müzakirə idi. Biz onu geniş müzakirə elədik və bu verilişdən sonra demək olar ki, başqa kanalları, Respublikanın başqa kanallarında da artıq bu mövzuya çox toxunulur və çox üzərinə gedir və yavaş-yavaş bir kanallarda da demək olar ki, sosial həyat verilişi, Kanal S-in sosial həyat verilişi başqa kanallara da demək olar ki, bir örnək oldu. Və bizim də sahəmizdə, mən həkim kimi onu deyə bilərəm ki, yəni bizim sahəmizdə də artıq ailələrdə qız uşaq haqqında çox düşünənlər artıq bu mövzuya çox getmirlər və mən düşünürəm ki, belə veriliş, daha belə aktual verilişlər daha böyük auditoriyalarda müzakirə olunmalıdır ki və ailələrdə qız uşağı bilsə ki, onun ailədə nüfuzu, cəmiyyətdə rolu böyükdür və onların üzərinə bu qədər, nə qadının üzərinə də, qız uşağını doğacaq ananın üzərinə bu qədər baskı olmayacaq. Selektiv abortları İslam dini bəyənmir. Ola bilər, tibbi göstəriş olarsa əgər 12 həftəyə qədər aborta icazə verilir. Ancaq 12 həftədən sonra ananın həyatında hər hansı bir problem olarsa və yaxud da ki, ana doğulacaq uşağını süddən kəsməyibsə, yəni hələ o uşağın ana südünə ehtiyacı varsa və yaxud da uşaqda hər hansı bir qüsur varsa, o zaman abort eləmək mümkündür. Demoqrafiya, daha doğrusu cinsi seleksiyanın Azərbaycanda ciddi problemə çevrilməsi barədə dəfələrlə deyilib və araşdırmalar aparılıb və son nəticələrə gəlinib ki, yəni ən çox o postsovet məkanında 3 respublika liderlik eləyir. Yəni bu demoqrafik disbalansın pozulmasında onlar Azərbaycan, Gürcüstan və Ermənistandır. Yəni bu da dünya göstəricilərlə müqayisə elədikdə Hindistan və Çinlə eynidir. Bu balansın pozulmaması üçün müxtəlif maarifləndirici tədbirlərin aparılmasına baxmayaraq, son 10 ildə insanlar oğlan uşaqlarının doğulmasını daha çox istəməyə başlayırlar və nəticədə də qız uşağı olduqda aborta gedirlər. Bu balansın pozulmaması üçün müxtəlif maarifləndirici işlərin aparılması baxmayaraq, son 10 ildə insanların oğlan uşaqlarının doğulmasını daha çox istəyirlər. Bu balansı qorumaqdan ötürü müxtəlif üsullara yol atıblar. Ultrasəs müayinəsinlərinin sayını azaldıblar, abortun ləğvinə çox gediblər. Ancaq bunların, mən deyərdim ki, heç biri maarifləndirmə işi qədər yüksək nəticə verə bilməz. Ona görə də əsas işi maarifləndirməyə yönətmək lazımdır. Məhz bizim sosial həyat verilişi həmən o maarifləndirmə işinin demək olar ki, özəyini təşkil elədi. Həm Şəki və ətraf rayonlar üçün və Respublika üçün. Ona görə də mən öz adımdan və Perinatal Mərkəzin bütün tibbi heyəti adından Kanal S-ə, Kanal S ailəsinə səmimi qəlbdən onlara təbriklərimi bildirirəm. Ürək dolusu onlara xoşbəxtlik arzulayıram, can sağlığı arzulayıram və ümid edirəm ki, yeni ildən, 2014-cü ildən sosial həyat verilişinin daha aktual mövzuları ilə rastlaşacaq. Gördünüz ki, bax, burada da bu məsələ də qismən öz həllini tapmış və bu Ruziyə xanımın dediyi kimi artıq bu məsələdən sonra, yəni bu verilişə baxdıqdan sonra bir sıra insanlar artıq tamamilə təkid etmirlər ki, mütləq qız uşağı olsun və aborta meyillik demək olar ki, nisbətən azalıb. Bax, bu hal bizi sevindirir ki, bu müzakirədən sonra da veriliş öz həllini müəyyən qədər tapa bildi. Biz dekabr ayında Cövkən oyunlarına həsr olunmuş sosial həyat verilişinin bir nömrəsini də sizə təqdim etdik. Cövkən oyunu adi bir oyun deyil. Bilirsiniz, bəşəriyyətin qeyri-maddi mədəni irsləri siyahısına
daxil olan oyunlardan biri olacaq artıq bu oyun. Bunu çox yaxşı şəkildə hörmətli nazirimiz, Mədəniyyət Naziri Əbülfəz Qarayev necə ifadə etdi, necə söylədi? Gəlin sujetə baxaq. Bugünkü tarixi bir hadisə bizim hamımız üçün çox önəmlidir. İlk dəfə olaraq bəşəriyyətin qorunmaya ehtiyacı olan ənənələrin siyasına daxil olaraq Azərbaycan milli oyunları da adı siyaha daxil olunmuşdur. Bax, bu verilişimizdə də biz bir sıra mütəxəssisləri dəvət etdik. Azərbaycanın təmiz at cinsləri olan Qarabağ və Dilboz atları haqqında söhbətlər apardıq. Ümumiyyətlə, Çövkən oyununun yaranması, onun tarixi, ona o oyunun keçirilməsi qaydaları haqqında biz ətraflı danışmağa başladıq. Mən burada olan bir insanın, yəni auditoriyada müzakirə edən bir insanın sözü ilə fikirlərimi ifadə etmək istəyirəm. Qarabağ atları da bizimdir, Qarabağ da bizimdir. Doğrudan da bu çox gözəl bir deyimdir. Bu olardı ki, Respublikamızın Şəki İcra Hakimiyyətinin burada iştirak etməsi və Çövkən oyunu barəsində xoş sözlər söylənilməsini gəlin dinləyək. Ümumiyyətlə, Çövkən milli oyunu Azərbaycan xalqının çox əsrlik tarixində özdə məxsus yer tutur. Bu oyun xalqımızın qüvvət, cəsarət, mərdliyini bir daha nümayiş etdirir və bu xalqımıza xas olan zəngin tarixi mədəni irsin qorunub saxlanması baxımından bu cür oyunların keçirilməsinin çox mühüm əhəmiyyəti vardır. Şəkidə artıq 8-ci dəfə keçirilən Çövkən oyunu əslində baxanda müstəqil Azərbaycanın bir atributudur. Bizim mədəni həyatımızın, sosial həyatımızın bir atributudur. Bu oyun Azərbaycan xalqının məişətinə daim olmuş. Bütün müxtəlif bayramlarda, müxtəlif Novruz bayramlarında, digər xalqımızın digər bayramlarında xalqın sevdiyi bir oyun olmuş, xalqın toplandığı bir yerdə keçirilmiş və xalqımızın həyatında çox mühüm rol oynamışdır. Çox sevinirəm ki, bu tədbir get-gedə genişlənir. Bu rayonların coğrafiyası genişlənir, yeni-yeni rayonlar bu yarışlara qoşulur. Hesab edirəm ki, bu tədbirlər yalnız Şəki şəhərində deyil, Şəki rayonunda deyil, digər rayonlarda da keçirilə bilər, daxili çempionatlar keçirilə bilər, daha çox rəqabət deməli, atmosferası yaradıla bilər. Mən yenə sizin də Şəki televiziyasına da öz təşəkkürümü bildirirəm ki, bax, bu belə bir tədbirlərin keçirilməsində, onun işıqlandırılmasında mühüm rol oynayır. Bu bizim sosial həyatımızın bir parçasıdır, mədəni həyatımızın bir parçasıdır və biz gərək bu, bax, bu bizim qiymətli adət ənənələrimizi qoruyaq. Bu hər bir Azərbaycanlı borcudur. Vəzifəsindən asılı olmayaraq, işlədiyi yerdən asılı olmayaraq, siz televiziyada, biz Mədəniyyət Nazirliyində, Mədəniyyət Turizm Nazirliyində, digərləri, tutaq ki, kənd təsərrüfatında, bax, bu işləri görməliyik. Azərbaycan xalqı özünü xoşbaxt hiss etməlidir bir gün, çünki əsas bizim qoruyub saxladığımız milli mədəni irsimiz bu gün də inkişaf eləyir və əgər Azərbaycan xalqı öz mədəni, tarixi irsini qoruyub saxlaya bilibsə və gələcək nəsillərə ötürməyə lazımı şərait yaradıbsa, o xalqın gələcəyi parlaqdır. Və bu yaxınlarda bilirsiniz ki, UNESCO-nun qeyri-maddi mədəni irs üzrə komitənin 8-ci sessiyası Bakıda keçirildi. Bu, Azərbaycana olan böyük etimaddır. Bu, bir daha onu göstərir ki, Azərbaycanda mədəniyyətə, tarixi mədəni irsə xüsusi diqqət yetirilir. Və bu sessiyada bilirsiniz ki, Azərbaycanın Respublikasında ənənəvi Qarabağ milli at üstü oyunu UNESCO-nun təcili qorunmaya ehtiyacı olan bəşəriyyətin siyahısına daxil edilib. Sosial həyat verilişində başqa istiqamətli mövzular da müzakirə etmişik. Məsələn, gənclərdə vətənpərvərlik ruhunun daha da təbliğ olunması,
Asudə vaxtlarını idmana, bədən tərbiyəsinə həsr etdirilməsinə səsləndirmək üçün biz mövzulara toxunmuşuq və idmançılar haqqında geniş bir mövzu qoyaraq biz Şəki şəhərində olan idmanın nailiyyətlərini müzakirə etmişik. Bundan başqa, gəncliyin hal-hazırda bir sıra istiqamətlərdə inkişaf etdiyi məqamlar var ki, biz həmin məqamlara da toxunmuşuq. Bu məqamlardan birisi sosial şəbəkələrdir ki, bax, biz sosial şəbəkələr haqqında da bir sıra mövzular, yəni mövzu müzakirə etdiyik. Sosial şəbəkələr haqqında biz əslində nəyi qeyd etmək istərdik? Bəzən adı çat kimi, yəni adı biri-biri ilə danışılması kimi baxılan bu şəbəkələr insana daha artıq xeyir verə bilər. Yəni burada insanlar biri digərləri ilə daha böyük ünsiyyətlər qura bilərlər. Burada müəyyən informasiyalar əldə edə bilərlər. Və gəncliyimizə əsas bizim tövsiyələrimiz ondan ibarət oldu ki, onlar nəinki Azərbaycan daxilində bəsit bir-biri ilə danışmaqla kifayətlənsinlər. Bax, istər ingilis dilində, alman dilində, fransız dilində uşaqlarımız öyrənərək dünyanın bir sıra ölkələri ilə müəyyən əlaqələr qura bilərlər, dostluq yarada bilərlər və Azərbaycanımızı təbliğ edə bilərlər. Sözün əsl mənasında, bax, əgər hər hansı bir insan müəyyən əlaqələr yaradaraq Azərbaycanımızı bu şəkildə təqdim edirsə, təbliğ edirsə, bax, bugün bizim buna ehtiyacımız vardır. Biz sosial şəbəkələrə aid olan verilişimizdə əslində bunu insanlara demək istədik, gəncliyimizə bunu çatdırmaq istədik. Beləliklə, əziz tamaşaçılar, 2013-cü ildə sosial həyat verilişinin mən demək olar ki, bir sıra mövzularına toxundum. Lakin diqqətimizi çəkən mövzulardan birisi də odur ki, daha doğrusu statistikanın göstərdiyi mövzulardan birisi odur ki, yol qəzaları heç də xəstəliklərdən az can almır. Yəni, bugün biz yol qəzalarını da diqqət önünə gətirmək istədik və istədik ki, əsasən ən çox qayda pozğunluqları nədən ibarət olur? Biz bunu kütləvi qınaq obyektinə çevirək və sürücülük mədəniyyəti adlı bir veriliş təşkil edək ki, burada bilirsiniz, insanın daxilindən gələn, vicdanından gələn hər hansı bir hissləri oyadaq və verilişi belə də adlandırdıq. Yəni, sürücülük mədəniyyəti və ictimai qınaq. Biz bir sıra hallara, bir sıra məqamlara nəzər saldıq. Yəni, nizamlanan yol ayrıcı, istərsə də nizamlanmayan yol ayrıcılıqlarını haqqında biz insanlara söhbət etdik. Əməli təcrübədə insanlarımıza biz bax, yol hərəkəti qaydalarının xüsusilə işıqforun, svetoforun necə keçirilməsi haqqında tövsiyələri verdik. Mütəxəssislər tövsiyələr dedilər və insanlardan bir sıra məqamları biz soruşduq. Həmkarım Sərraf Əfəndiyevin sujetindən də siz gördünüz ki, insanların bəziləri qırmızı, bəziləri isə yaşıl işıqda keçməyin lazım olduğunu dedilər. Yəni, göstərilir ki, sosial bir sorğu apardıqda insanlar hələ işıqfordan necə istifadə etməyin qaydasını belə bilmirlər. Biz əməli işimizdə, bax, mövzumuzda sosial həyat verilişinin bu buraxılışında buna diqqətlə, yəni dəqiq aydınlıq gətirmək istədik. Svetoforun hansı işığında necə hərəkət etmək lazımdır. Bu zaman sorğularımız zamanı həm də taksi sürücülərinin daha çox qayda pozduqları məlum oldu. Yəni, bunları biz demədik. Cəmiyyət dedi, insanlar dedi. Biz insanlardan sadəcə müsahibə aldıq və bunda şahid olduq ki, doğrudan da taksi sürücüləri daha çox qayda pozğunluqlarına yol verdilər. Verilişimizdə keçirilən reyddə həm rayon icra hakimiyyətinin nümayəndələri, həm deyək ki, nəqliyyat departamentinin üzvləri, həm də yol polisinin nümayəndələri iştirak edirdi. Məqsədimiz bizim burada kimisə cərimələmək olmadı. Bütün tip kateqoriyadan olan sürücülərə, istər ictimai nəqliyyat vasitəsi olsun, istər xüsusi nəqliyyat vasitəsi olsun, istərsə də taksi sürücülərinə olsun. Bax, həmin sahənin insanları bir daha nəsihət etdilər. Avtomaşınlardan daha düzgün istifadə edilməsinin qaydasını göstərdilər. Xüsusilə
İctimai nəqliyyatın necə aparılması, necə saxlanılması, onların bugün təmiz saxlanılmasının vacib olması əsasən ön plana çəkildi. Təbii ki, belə verilişlərdən sonra biz müəyyən nəticələr gözləyirik. Bəs bu verilişimiz nə ilə nəticələndi? Odur ki, Şəki rayon yol polisi şöbəsinin nümayəndəsi Tural müəllimin bax, verilişimizi necə qiymətləndirilməsi haqqında olan sujetə gəlin baxaq. Şəki rayon polis şöbəsinin dövlət yol polis bölməsi olaraq, mütəmadi olaraq Şəki Kanal S televiziyası ilə əməkdaşlıq edirik. Təbliğat işinin gücləndirilməsi, maarifləndirilməsi ilə bağlı. Sosial həyat verilişinin ötən saylarından birində, ötən buraxılışlarından birində Şəki şəhər icra hakimiyyətinin nümayəndəsi, nəqliyyat departamentinin nümayəndəsi, o cümlədən dövlət yol polis bölməsindən də mən iştirak edirdim. Orada biz diskussiyalar apardıq. Sürücülük mədəniyyəti, sürücülük mədəniyyətinin yüksəldilməsi, ictimai qınaq və digər bu barədə məsələlərlə, digər bu məsələlərlə bağlı diskussiyalar apardıq. Sosial həyat verilişinin üstün cəhəti hər hansısa bir mövzu ətrafında ümumi hərənin öz fikrini bildirməsi, hətta auditoriyanın bu məsələ ilə bağlı öz fikrini bildirməsi olmuşdur. Verilişin aparıcısı Rəhman müəllim daha çox səriştəli olduğundan bu veriliş daha çox ictimaiyyət tərəfindən müsbət qarşılanan verilişə çevrilmişdir. Sosial həyat verilişinin həmin buraxılışından sonra insanlar tərəfindən, ictimaiyyət tərəfindən həmin verilişə baxılmasının, müsbət qarşılanmasının və müəyyən qədər qaydalara əməl etməyə çalışmalarının şahidi olduq. Sosial həyat verilişi Şəki Kanal S televiziyasının ən baxımlı verilişidir. Ona görə ki, bu verilişdə ayrı-ayrı tək məsələlər qoyulur və bu mövzular geniş müzakirə olunur. Fürsətdən istifadə edib, Kanal S televiziyasının 5 yaşının tamam olması münasibəti ilə rəhbərliyimiz adından və şəxsən öz adımdan Kanal S televiziyasının rəhbərliyini və əməkdaşlarını təbrik edirəm. Bax, sosial həyat verilişini ən yaxşı baxımlı veriliş kimi qiymətləndirilməsi üçün və xoş sözlərinə görə Tural bəyə biz bir daha təşəkkür edirik. Göründüyünüz kimi bu verilişimizdən sonra da müəyyən nəticələr əldə olunub və mütəxəssisin dediyi kimi yol qaydası, yəni yol hərəkəti qaydalarının pozulması halları nisbətən azalıb ki, bu da bizim verilişimizin uğurlarından biridir. Əziz tamaşaçılar, siz sosial həyat verilişi haqqında Respublikanın və bölgənin bir sıra tanımış insanlarının xoş sözlərini eşitdiniz. Lakin bizim ən böyük mükafatımız Şəki rayonunun icra hakimiyyətinin başçısı Eyxan Usubov cənablarından gəldi. O, sosial həyat verilişində olan müzakirələrə böyük dəyər verdiyini və həmin müzakirələrin dərhal həllini tapmasına meyilli olduğunu, yəni maraqlı olduğunu söyləməsi bizim ən böyük mükafatımızdır. Fürsətdən istifadə edərək biz Eyxan Usubov cənablarına xoş sözlər üçün təşəkkürümüzü bildiririk. Kanal S-in çox maraqlı, deməli, sosial həyat bir verilişi var. Mən onu da izləyirəm. Çünki həmən verilişdə də sosial problemlər qaldırılır doğrudan da və biz də çalışırıq dərhal reaksiya verib həmən o problemləri aradan qaldırmaq üçün tapşırıqlar verilir. Beləliklə, əziz tamaşaçılar, fikirlər fikirləri sözlərlə sözləri qovdu və biz 2013-cü ildə olan bütün mövzularımızı demək olar ki, təhlil etdik. Nəyin yaxşı, nəyin pis olduğunu siz gördünüz. 2014-cü ildə isə qarşımıza nəyin məqsəd qoyduğumuzu və nəyə nail olacağımızı yəqin ki, yenə də siz görəcəksiniz. Verilişimiz beləliklə sona çatır. Əziz tamaşaçılar, mən sizə nəyi arzulardım? Mən sizin hər birinizə sağlamlıq arzulayıram və 2014-cü ildə arzulayıram ki, həll olmayan heç bir sosial probleminiz olmasın.